Azərbaycanda məişət zorakılığı qurbanlarına dəstəyin gücləndirilməsi adlı twinning layihəsi çərçivəsində media nümayəndələrinin təliminə başlanılıb. Məqsəd təhsil alan və işləyən jurnalistlərə məişət zorakılığının düzgün işıqlandırılması, ictimaiyyətə dəstək mexanizmləri barədə lazımi məlumatların çatdırılması, zorakı davranış stereotiplərinin dəyişdirilməsi və gender əsaslı zorakılıq barədə məlumatlılığın artırılmasıdır. Bildirilib ki, məişət zorakılığının qarşısının alınması məqsədilə pilot layihə kimi Sabunçu rayonunda müxtəlif ərazilərdə poçt qutuları qoyulub, üzərinə dərdini danış, məişət zorakılığına son yazılan qutulara zərər çəkmişlər müraciət etmələri üçün lazımi şərait yaradılıb. Müraciətlərdəki informasiya məxfi saxlanılaraq dəstək göstəriləcək. Avropa İttifaqının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Medianın İnkişafı Agentliyi və Bakı Dövlət Universitetinin əməkdaşlığı ilə təşkil olunan təlim 3 gün davam edəcək.